Düşüncələriniz? Mənim həbsim ilk gündən qanunsuz idi. Ölkədə həyata keçirilən siyasi repressiya siyasətinin nəticəsi idi. Zəhmət olmasa çöldə çəkin. Burada olmaz. İki kəlmə söz deyə keçin başlayın. Və nə qədər ki Azərbaycanda söz fəaliyyət azadlığı məhdudlaşdırılıb, repressiya mühiti hakimdir, repressiya siyasəti dövlət səviyyəsində həyata keçirilir. O vaxta qədər repressiya aparatı fəaliyyət göstərir, ölkədə siyasi məhbus problemi həll olunmamış qalacaqdır. Bugün bizlər çöldə çəkib, çöldə danışırıq. Səhərdən orada bütün televiziyalar çəkib, ona heç kimlə etiraz eləməyib. Canlı yayım dedim, özlü pis vəziyyətə saldırıb. Canlı yayım dedim. İmkan verir, burada göstərməyir. Siz şey yox, sakit olun, problem yox. Çöldə danışın da, burada olmaz. Səhərdən lap içəri danışın. Biz olmur. Lap səhərdən içəri danışın. Mən sözümü davam etdirəm. Biz bu gün azadlaşırsaq da bizim çox dəyərli silahdaşlarımız, dostlarımız bu gün siyasi məhbus həyatı yaşamaqdadırlar və bu onu göstərir ki, əslində bu vaxtaşırı bir neçə siyasi məhbusun azadlığa buraxılması əslində gözə künüfürmək üçündür. Nə qədər ki, söz fəaliyyət azadlığı təmin olunmayacaq, nə qədər ki, repressiya aparatının fəaliyyəti durdurulmayacaq, yeni insanlar siyasi məhbus taliyyə yaşamağa məhkum olacaqdır. Və bizim əsas məqsədimiz, ölkəmizdə demokratik azadlıqların təmin olunmasına nail olmaqdır və azadlığa çıxmağımıza görə ilk növbədə sosial şəbəkələrdə olan sizin fəal vətəndaşlara imkan verir. Fəal vətəndaşlarımıza əkilində buraya imkan verir. İmkan verir. Demokratik müxalifətə təşəkkür edirik, beynəlxalq ictimaiyyətə təşəkkür edirik. Onların təzyiqləri, onların davamlı mübarizəsi olmasaydı biz azadlığa çıxmazdıq və biz bu gün azadlığa çıxıb mübarizəmizdə qaldığımız yerdən davam edəcəyik və inanırıq ki, bizim mübarizələrin nəticəsində ölkəmizdə demokratiya qalib gələcək. Hamınıza uğurlar. Zəhmət olmasın. İbrahim Həmzə Müftəxor da boş yerdə salam qazanır. Hoş geldin, buyur. Evi yettik, koydum şimdi. Yeni evde. Vay, hoş geldin. Efendim, görüşeceğim. Gelmezse de danışalım. Başa parmağı. Ya, ne olmuş? Obisi olmadı? Yok, obisi yoktu. Yoktu. Onun evvelden görüşü tayin olmuştu. Hadi oturalım. Burada saldım. Ah, hemşehrin türümüz. Sizin de gözünüz aydın, çimavinin iç çıktı. Ben Nisa bilirdim, ben senden iç çıkmadım. Çok yaxşı, çok yaxşı. İndi laf yaxşı. Çok yaxşı.